Buraxılışımız davam edir. Bu ilin 9 ayında Azərbaycanın miqrasiya sahəsində o cümlədən inzibati qanunvericiliyin tələblərinin pozulması ilə bağlı 17076 qərar qəbul edilib. Dövlət Miqrasiya Xidmətinin məlumatına görə 633827 əcnəbi və vətəndaşlığı olmayan şəxs olduğu yer üzrə qeydiyyata alınmaqla bağlı müraciət edib. Hesabat dövründə Miqrasiya Xidmətinə həmçinin iş icazələrinin alınması, qaçqın statusunun müəyyənləşdirilməsi və digər məsələlərlə bağlı 66828 müraciət daxil olub.